Aleyküm selam ve rahmetullah ve berekatuhu. Bir bacı belə bir sual yazıb, deyir ki, mən valideynimə ağılmamışam heç vaxt. Mənim heç vaxt, yəni mən valideynim üçün ağılmamışam, sözlərinə qulaq asmışam, itaət eləmişəm. Amma mənim balam məni saymır, mənə cavab qaytarır, acı-acı danışır. Nədən övladım belə oldu? Axı mən ata-anamı incitməmişəm. Günahlarımın cəzasıdır mı, yoxsa bir imtihan mı? Amma atası çox çirkin, murdar insandır. Ondan mı örnək götürüb? İndi elə haldadır ki, atasının etdiklərini edir, zina, yalan, hətta ara vuranlıq. Bugün hətta onun üstündən isbitli iş iyi gəlirdi. Dedim, iyi gəlir, yalandan and içdi ki, üstümə dağılıb, içməmişəm. Amma iyi ağzından gəlir. Nə edim, necə qurtarım onu? Axı, balam qüsurumun qırağındadır. Üstünə gedirəm, qışqırıram, atasına da deyirəm, görürəm məndən daha da uzaqlaşır. Mən nə edim, mənim nəsihətə ehtiyacım var. Əvvəla, ilk öncə onu qeyd edək ki, belə halda valideynin üstünə düşən ən birinci şey gecə namazlarında, gecənin üçdə birində dua eləməkdir. Çünki dua müminin mühüm silahıdır. Bir hədisdə Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, Lə yaruddul qadar illə dua. Qədəri yalnız dua dəyişər. Yəni, bu qədər dəyişilməsi ləf-ü məhfuzdan aşağı olan qədərlərdir. Yəni, ilk öncə bizim götürəcəyimiz, edəcəyimiz tədbir, deməli, övlad üçün dua eləməkdir. Və ikinci mərhələdə isə əlbəttə ki, övlada gözəl şəkildə nəsihət eləmək. Çünki artıq, yəni, bu deyilənlərdən görsən odur ki, o uşaq artıq buluğa çatıb, yəni yaşı 16-dan 17 təxminən bu ərəfələrdədir. Bu artıq müstəqil uşaqdır, sərbəst uşaqdır. Onun üstünə çox möhkəm geçsən uşağı, belə tamamilə itirədə bilərsən, uşaq harasa çıxıb gedə bilər, heç bilmərsən haradadır, nə işlə məşğuldur. Və Allah qorusun, daha da pis vərdişlərə cəlb oluna bilər. Ona görə ikinci mərhələ, deməli birinci mərhələ duamızdır. İxlasla, xuşu ilə, takva ilə Allah subhanallahdan onun islahını, hidayətini istəmək. İkinci ona mülayim, gözəl üslubda, yəni dəvət eləmək, qışqırmamaq, sərt davranmamaq və müsəlmanlardan, müsəlman qardaşlardan ona örnək gətirmək. Bu ikinci mərhələdir, yəni sərt olmamaq, daimən mülayim olmaq, xoş qarşılamaq. Üçüncü isə o bir məclisdə olanda, atası və özü bir məclisdə olanda və atasına demək ki, atası ona gözəl nəsihətlər eləsin. Yəni, atası öz elədiklərinin yaxşı əməllər olmadığını uşağın yanında da söyləsin və desin ki, mən də belə olmuşam, avaraçıq eləmişəm, bilməmişəm, belə olub, belə olub, belə olub. Yəni, atası öz başına gələn əməllərdən, öz elədiyi əməllərdən peşmansılıq çəkəcək, yəni bu şeylərin fayda verməyəcəyini, heç bir şeyə fayda vermədiyini, əslində zərərli olduğunu, pis olduğunu, daha böyük fəsadə apardığını peşmansılıq çəkə-çəkə bir məclisdə oğlu da ola-ola onların yanında, yəni oğlunun yanında bunu zikr eləsin, xatırlasın. Və dördüncü də ata təklikdə övladı nəsihət eləsin. Oğlum, bəs belə şey olmaz, belə olmaz. Həm üçüncü dediyimiz kimi bir məclisdə, dördüncü ayrıca onun üçün nəsihətlər eləsin, təşkildə nəsihətlər eləsin. Və beşinci də, sonuncu da valideyn onun qəlbini almaq üçün əlbəttə ki, ona hədiyələr hazırlasın. Ona hədiyələr vəd versin. Yalnız bu cür. Amma başqa cür sərtlik və yaxud da ki, kimlərə demək, dayısına demək, əmrisinə demək, hədə qorxu gəlmək və s. Göstərilən praktikaları, nəticələr odur ki, bu cür şeylər o cür övladın hidayətinə səbəb olmur. Yəni, əslində, azmağına səbəb olur. Çünki dayı sərt qışqır eləyir, o qadirdir ki, sən gedir anasını deyir ki, dayı kimdir sən mənə deyirsən, mənim atam var, özüm bilərəm, filan bezməkən, əmi kimdir deyirsən, mən özüm bilərəm. Yəni, əksinə əks reaksiya verir. Yəni, bu praktik olaraq özün göstərən haldır. Ona görə inşallah ki, yəni bu 5 səbəblərdən Allahın izni ilə möhkəm yapışaq, yəni bu nəsihətlərə rəayət eləyək. İnşallah ki, Allahın izni ilə, Allah onu hidayətə müvəffəq edər.
Aleykum assalam ve rahmetullahi ve berekatuhu. Qardaş sual verir ki, İmam Müslim hədis rivayet edib Ümmü Kulsumdan ki, o buyurur ki, Allah Resulü üç şeyden başka insanlar yalan danışmağı güzəşdə getməmişdi. Yəni üç şey də icazəlidir. Onlardan biri də kişinin öz qadınına və qadının öz ərinə danışdığı yalan. Hədis İmam Müslim rivayet edib və qardaş soruşur ki, bu ər və arvad arasında caiz olan yalan məsələsini izah edərdiniz. Axı bu ər və arvadın arasında olan icazə olan odur ki, axı. Yəni onlar belə deyim də tutam ki, kişi qadına bir hədiyyə alır, kişi bir hədiyyə alır və hədiyyə misal üçün qiyməti ola bilər ucuz olsun. Hədiyyə gözəl olsun, yaxşı olsun, amma qiymət ucuz olsun. Və qadın ondan soruşanda ki, bu ucuz şeydir, mənə ucuz şey almışsan filan besməkan. Məsəl üçün, kişi deyə bilər ki, yox, mən sənə heç zaman ucuz almaram, bu bahalı hədiyədir, filan hədiyədir, belə deyil, yəni bu cür. Yəni, əslində ucuz alıb, amma hədiyə gözəl hədiyədir. Sadəcə, o qadınla ucuz olmadığını yəni, bildirir. Yəni, sanki qiyməti daha bahalıdır filan besməkan. Və yaxud da ki, burada ola bilər ki, qadınla ər və arvadın arasında ola bilər müəyyən problemlər olsun və aralarında ixtilaf olsun, mübahisələr olsun və sonra isə artıq, məsəl üçün, ya kişi qadınına yaxınlaşsın ki, bəs mən səni sevirəm, sən mənim həyatımsan və s. mən sənsiz çətin ola bilərəm üçün yaşamaq filan besməkan. Yəni, ola bilər heç qadın, kişi bunları ürəkdən deməsin. Ola bilər kişi heç qadını həqiqətən də sevməsin, istəməsin. Amma sadəcə bir ailədirlər və bir ailənin dağılmaması üçün, uşaqların ortada qalmaması üçün ola bilər müəyyən bu cür üsullardan istifadə eləsin. Aydın dəxi, eyni zamanda da qadın da yəni bu cür. Ola bilər ki, məsəl üçün, qadın öz pulundan, məvacibindən, öz qazancından kişiyə hədiyə alsın və kişi də bu hədiyəni soruşan desin ki, bahalı hədiyədir, dəyərli hədiyədir və s. Yəni, bu cür yalan. Yəni, burada açıq-aşkar yalandan söhbət getmir. Burada ən çox şəriətin dediyi, burada tovriyədən söhbət gedir. Yəni, tovriyədə o deməkdir ki, sən haqqı deyirsən, amma onun başa düşdüyü tərzdə. Misal üçün, məsəl üçün, buna başqa cür deyək də, iki insanın arasını islah etmək məsələsində də biri-birinə nifrət edən insanlardır və sən onların arasını barışdırmaq istəyirsən və gəlirsən birinin yanına, deyirsən ki, bəs filan kəs sənin haqqında xeyir danışır, xeyir düşünür və yaxud və s. Yəni, bunlar hamısı tovriyə sayılır. Eləcə də cihadın özündə, yəni düşmənə deyilən yalan, misal üçün düşməndən soruşur müsəlmanların sayı nə qədərdir? Deyirsən, çoxdur, bu qədər tanklar var, bu qədər bu şey var. Niyə görə ki, düşməni qorxuya salmaq üçün? Və yaxud da ki, digər məsələlər, hansı ki, bu insanlar bunu zahirən yalan kimi görürlər. Amma həqiqətən də müsəlmanların döyüşə də belə Allah subhanət hala onların sayılarını artırır. Allah subhanət onları mələklər göndərir yardım eləmək üçün. Və bu məsələlər ümumiyyətlə ən çox tovriyə məsələlərinə aiddir ki, yəni insan haqqı deyir, amma o insanın başa düşdüyü, yəni təzəyən, o bir şey deyir, amma o isə başqa şeyi başa düşür. Misal üçün, belə deyək də, İbrahim əleyhissalamın öz dövründə o Misir rəhbərinin, Misir şahlarının onu axtaran zaman, o yoldaşı Sara ilə səhralada gedən zaman və o zaman deməli, şahın adamları gəlir və görür ki, bir ər-arvad, yəni bir kişi, bir qadın gedir və gəlir, deyir ki, yəni siz kimsiniz? Bu deyir ki, bu mənim bacımdır. Və bunlar da çönüb gedirlər. Və o zaman fərraşları çönüb gedəndən sonra, yəni şahın işçiləri, qulluqçuları çönüb gedəndən sonra Sara İbrahim əleyhissalam deyir ki, bəs sən niyə elə dedin? Axı mən sənin yoldaşınam axı. Deyir ki, səndən məndən başqa iman gətirən yoxdur. Yəni, mömin də möminin bir qadın, bir kişi, bir-birinə bacı qardaşlar. Yəni, bu əslində
Demək ki, o mənim bacımdır. O niyyətində İslam bacısından tutur, niyyətini tutur. Amma onlar isə elə başa düşürlər ki, bəli, bunlar bacı qardaşlar və çönüb gedirlər. Yəni, buna tovriyə deyirlər. Ən çox buna tovriyə deyirlər. Və qadın da kişi arasında bəli bu şeylər var. Yəni, bunlar bir-birinə bu tovriyəni eləyə bilərlər. Amma burada, məsəl üçün, hər hansısa bir açıq-aşkar nəsə bir xata eləsin, əyri eləsin, onu yalanla ört-basdır eləsin. Bu haramdır, bu yalan elə yalandır. Bu sadəcə ər və arvadın arasında olan münasibətlər, hansı ki onlar bəli, onlar bu tövriyədən istifadə edə bilərlər. Yəni, bir-birlərini daha yüksək, daha çox sevdiklərinə, bir-birlərini ötürü ayrı qala bilmirlər və s. Yəni, bu cür məsələlərdən istifadə edə bilərlər. Və aleykum, assalamu atullahi və bərəkatı. Sual belədir ki, qız uşağına namaz və başının bağlaması neçə yaşından artıq vacib olur? Ümumiyyətlə, Allah Rasulü sallallahu aleyhi və sələm bir hədisdə buyurub ki, övladlarınız, yəni burada qız da aiddir, oğlan da aiddir, 7 yaşına çatsa onlara namaz öyrədin. 10 yaşında isə, 10 yaşında onların yataqlarını ayırın və namaz qılmaq istəməsələr hətta döyün. Döymək də gəlib. Yəni, aydın məsələdir ki, şappa şurub, qol qabıq sındırmaqla yox, yəni, belə tənbih edici formada. Yəni, 7 yaşından namaz öyrətməyə başlamalıdır. 10 yaşından isə artıq yataqlar ayrılır və namaz qılmadığına görə o cəza da ala bilər. Amma bu, namazın öyrənilməsindən ötəridir. Amma əhl-i sünnə alimlər ittifak ediblər ki, qız və yaxud da oğlan uşağı namaza mükəlləf olduqları vaxtı qızın ailə xəstəliyinə tutulan vaxtlarındandır. Hətta bəziləri bu yaşı 14-15-i də eləyirlər. Oğlan uşaqlarında isə ya 15 yaş ya da qoltuq altı, yəni tüklər və yaxud da ki, övlət yenidə tüklərin çıxılması. Və bu, hər iki həm qıza, həm də oğlana da aiddir. Ya 14-15 yaş ya da ki, qadınlarda heyz əlaməti və deməli, oğlanlarda isə övrət və ya da qoltuq altında tüklərin çıxması. Yəni, hədislərdə bu cür gəlib. Və bu da o deməkdir ki, artıq qız uşağı artıq aylıq xəstəliyinə tutulandan onun, deməli, həm ona hicab vacib olur, həmsinin namaz ona vacib olur. Əgər yox, heyzi gecikərsə, aylıq xəstəliyi gecikərsə, o zaman 14 ya da 15 yaşından götürülür. Çünki İbn Ömər radiyallahu anh deyir ki, mən 14 yaşında cihada yazıldım, məni yazmadılar, ancaq 15 yaşında isə məni qəbul elədilər. Bu da onu göstərir ki, 15 yaş mükəlləf yaşdır. Əgər o əlamətlər yoxdursa, qadında aylıq xəstəliyi və oğlanda dediyimiz əlamətlər yoxdursa, o zaman 15 yaş mükəllifliyi götürülür. Əgər yox, əlamətlər ondan tez oldusa, o zaman o əlamətlər olanın artıq ona da o, yəni vacib olur. Yəni, qız uşağı əgər aylıq xəstəliyinə baş tutulursa, o artıq hicaba da keçir və namaz da onun üçün vacib olur. Əgər bu əlamətlər yoxdursa, gecikmə olubsa və ya da ki, müəyyən dövlətlərdə ola bilər ki, bu bir az da uzansın, yəni gec olsun, o zaman 14 və ya da 15 yaşından artıq vacib olur. Və ümumiyyətlə, müasir alimlər isə qeyd edirlər ki, qadın, yəni qız uşağına hicab hətta heyz və ya da ki, 15 yaşında o bağlanmasının vacib olmağına baxmayaraq, yaxşıdır ki, qız uşaqları hətta 5, 6, 7 yaşlarında belə onlar hicab bağlandırsınlar. Çünki uşaq körpə yaşından hicabı başında görərsə, artıq onu o libası özünün ayrılmaz bir hissəsi kimi qəbul edir. Və artıq böyüdükcə də artıq hicab onun üçün necə zaruri bir şey olduğunu dərk edir. Və əlbəttə ki, bu baxımdan bəyənilir ki, yəni qız uşağına körpəlikdən 6-7 yaşından, hətta kimsə bacarsa 5 yaşından belə hicab taxtara bilirsə, ən yaxşısı da budur. Çünki böyüdükcə artıq öz ətrafındakı cahil ata-ananın uşaqlarını görür, qız uşaqlarını görür və artıq onun da yəni hicab bağlamaq, belə deyim, istəyi olmur və yaxud istək azalır. O da istəyir taytuşlarını oxşasın, onlar kimi gözəl saçları görsənsin.
başında broşkalar görsənsin, saçın hörükləri görsənsin, nə bilim başında saçının bantiklərini görsünlər və s. Çünki uşaqdır, hələ bunları dərk eləmir. Amma balacalıq yaşından 5, 6, hətta ondan da aşağı belə hicaba keçəndə artıq hər dəfə ana ona nəsihət edən ki, balam biz müsəlmanıq, müsəlman hicabı olmalıdır və s. Artıq qız uşağı körpələkdən bu hicabı özünün ayrılmaz bir libası kimi yəni qəbul edir və körpə yaşında hicaba keçən uşaq əlbəttə ki, hətta o yaşlarında belə bayıra çıxmaq istəyəndə hicabsız çıxmır, həyə eləyir, deyir, yox, mənim başımda hicab yoxdur, mən çıxa bilmərəm. O da onu göstərir ki, ümumiyyətlə uşaqlarımıza dini körpə yaşlarında öyrətməyimiz sünnə uyğundur, çünki bu uşaqların beynində daha gözəl həkk olunur və onların qavramasına da daha çox üstünlük verir, fayda verir. Və bu baxımdan əlbəttə ki, qız uşaqlarını körpəlikdən hicaba bağlatdırmaq daha yaxşıdır. Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Bir başka soru verir ki, kalkıp hicabın üstüne nesih edilir mi? İlk önce bu soru tabi etmemişten önce bir fikir araştırma edilir. İlk önce onu edilir ki, evvalla hicabelerde Allah Resulü'nün hadis yoktu ki, Allah Resulü kadınlara hicabın üstüne nesih edilir. Bu ne Allah Resulü'nün gəlib, nə onun sahabə qadınlarından, yəni yoldaşları, nə də digər mümin qadınların bu qədər bir dənə bir hədis yəni gəlib. Bu o deməkdir ki, əlbəttə ki, qadın dəstəması, yəni kişilər olan yerdə alınır. Qadın dəstəması naməhrəmlər olmayan yerdə gözdə görünməyən yerə alınır. Və Allah Rasulundan bu məsələdə bir dənə də hədisdir. Amma İmam Şafii rəhməhullahdan buna bir baş
rəhmət salamatullah bərəkət sual belədir ki, bir müsəlman kişiyə müsəlman bir qız onu sevdiyini və ikinci zövcəsi olmaq istədiyini bildirib. Qardaş imtina edərkən bacı ona deyib ki, qiyamət üçün Allahdan səni istəyəcəm deyə bildirib. Bu nə dərəcə doğrudur? İstəyə bilərmi? Bu haqda dinimizdə nəsə dəlil varmı? Xeyr, bu haqda dinimizdə belə bir şey dəlil yoxdur. Yəni belə bir şey yoxdur ki, bir qız bir kişi ilə evlənmək istəsin və kişi imtina eləsin və desin ki, qiyamət günü mən səndən haqqımı istəyəcəm və yaxud da ki, qiyamət günü Allahdan səni istəyəcəm. Və belə bir şey dində gəlməyib. Yəni hədislərdə var, sələflərin əməllərində var. Və sadəcə ola bilər o qiyamət günü, əgər qiyamətə qədər, yəni bu kişiyə, belə deyim də, bu qız bu kişiyə elçi düşəndən sonra, qız ona, oğlan ona imtina edəndən sonra o qiyamətə qədər subay qala biləcəkmi? Yəni, əvvəla odur. Yəni, yoxsa başqa bir kişiyə təzədən sevgi elan eləyəcək, bunu Allah bilir. Yəni, o qiyamətə günü subay qalacaq, qalmayacaq, yəni bu hələ Allah bilir, belə olacaq, yoxsa olmayacaq. Və heç bir Quran və sünnədə belə bir şey gəlməyib ki, bir qız öz sevgisini oğlana bildirsin, oğlan ona imtina elədiyi halda qız qiyamət günü mən səni istəyəcəm desən. Yəni, belə bir şey yəni yoxdur, belə bir şey yoxdur. Çox şey olur elə. Onda belə çıxır ki, hər kişi də bir qıza elçi düşəndə, qız da ona imtina eləyəndə oğlana desin ki, o mən də səni Allahdan istəyəcəm qiyamət günü. Yəni, bu qiyamət günü özün sorğu-sualları var, qiyamət günü özün əhvalları var. Hər öz orada dərdən çəkəcək, hər öz əməllərini çəkəcək. Yəni, inanmıram ki, bu sözü deyən qız qiyamət günü öz halı, sorğu-sualı qala-qala Allahdan bunu istəyəcək ki, mənə filan oğlanı verir və yaxud da neyinə. Yəni, bu nə Quranda, nə sünnədə belə bir şeylər, nə də sələflərin həyatında belə bir şeylər gəlməyib. Və aleykum, əsələmətullah, bərəkət. Sual belədir ki, cərrahiyyə əməliyyatı zamanı əgər narkoz verən həkim kişi olarsa, müsəlman qadın nə etməlidir? Əgər başqa qadın narkoz həkimlər kişi qədər savadlı deyillərsə və sübut olunub ki, kişi həkim daha savadlıdır. Deyir, bu barədə bir məlumat istəyirəm. Ümumiyyətlə, bir xəstəyə tibbi yardımın göstərilməsində, istər bax, bu zikr, sualda zikr olunan narkoz verilməsi, istər hər hansısa bir əməliyyat, istər hər hansısa bir müayinə, əvvəla yaxşıdır ki, bunu əgər qadınsa, bunu qadın həkim eləsin, kişidirsə, kişi üçün kişi həkim eləsin. Ancaq müəyyən ixtisas növləri var ki, orada xata verilməyə yol verilməzdir. Yəni, orada xatanın nəticəsində daha başqa fəsadlar yəni meydana gələ bilər. Daha böyük fəsadlar meydana gələ bilər. O da əlbəttə ki, həkimin səriştəsizliyidir. Ola bilər, məsəl üçün, qadın xəstədir. Yəni, xəstə deməli, qadındır. Amma onu müayinə eləməlidir əslində qadın həkim. Ancaq qadın həkim bu xüsus üzrə savadlı deyil. Ola bilər o yanlış diaqnoz qoysun. O yanlış diaqnozun müqabilində o həm dünya məsrəflərində zərər düşsün, həm də bədən xəsarəti alsın. Yəni düzgün müalicə üslubu yazılmasın və düzgün müalicə getməsin və bir orqanı müalicə etdirməyəcək, digər orqanları da xəsarət yetirsin. Əlbəttə ki, belə halda bu yanlışlıqdır, yol verilməzdir. Belə halda əlbəttə ki, kişi həkim, əgər savadlısı kişi həkim, müayinə edə bilər və ona müalicə eləyə bilər və ya da əməliyyat eləyə bilər. Eləcə də bu narkozun verilməsi barəsində də. Əgər burada deməli, qadın həkim yanlışlıq edə bilərsə, çünki orada narkoz müəyyən miqdarda verilməlidir. Ola bilər ki, o xəstənin təzdiqinə, onun deməli, halına uyğun olmayan narkoz verilərsə, ola bilər o narkozdan ayrılmaya edə bilər. Yəni, bu düzgün müayinə olunmalıdır. Əlbəttə ki, belə halda əgər qadın həkimi yoxdursa və yaxud həkim var, amma savadsızdır, kişi həkimi daha düzgündür, daha etibarlısa, inşallah kişi həkim həmən qadına narkoz verə bilər. Amma əlbəttə ki, əgər bir qadına, əgər kişi həkim müdaxiləsi varsa, ya müayinə zamanı, ya müalicə zamanı, ya cərrahiyyə zamanı və ya hər hansısa bir tibbi yardım zamanı əgər kişi müdaxilə edirsə, əgər kişi yardım edirsə, o zaman əlbəttə ki, qadının yanında məhrəmlərindən biri olmalıdır. Qadının yanında məhrəmlərindən biri olmalıdır ki, hətta onlar təşkilikdə olması sayılmasın. Çünki
bir naməhrəm qadın, bir naməhrəm qadının bir yerdə tək olması bu şəriətə ziddir. Aleykum assalam və bərəkatuhu. Sual belədir ki, deyir, keysəriyyə əməliyyatı olandan sonra, yəni uşağı keysəriyyə yolu ilə götürəndən sonra o zaman qadın öz istəyinə uyğun olaraq yəni uşaqlığını ömürlük bağlatdıra bilər. Yəni həkimə deyə bilər, yəni onun uşaqlığını tamamilə bağlatdıra bilərlər və bu zaman onun heç bir zaman uşağı olmayacaq. Bu nə dərəcə düzgündür, dini baxımdan günah sayılırmı? Əlbəttə ki, bu günah sayılır və qadağandır və olmaz və bu nəslin kökünün kəsilməsi, yəni deməkdir, bu şəriətə ziddir, olmaz. Çünki heç kimin ixtiyarı yoxdur ki, yəni uşaqlıq borusunu, kanalını bağlatdırsın və ya da ki, ana rəhminə gedən yolu bağlatdırsın ki, onun bir daha uşağı olmasın. Bu düzgün deyildir. Çünki uşaq ümumiyyətlə atanın haqqıdır. Atanın haqqıdır. Amma əgər bunlarda müəyyən çətinliklər varsa, xüsusən də keysəriyyə ilə olur və ya da ki, uşaqlar hələ balaca çətinlik varsa, o, bəli, uşaq olmaması üçün müəyyən qoruyucu vasitələrdən, səbəblərdən istifadə edə bilər. Həm spiral və digər yəni günümüzdə nə qədər uşağın qarşısını almaq üçün qoruyucu səbəblər varsa, onlardan istifadə edə bilər. Amma bu qoruyucu səbəblərdən səbəbləri götürməyinə baxmayaraq, birdən uşaq yenə də ana rəhminə düşərsə, artıq ora ana rəhminə düşəndən sonra o uşağı götürdürmək olmaz. Amma ona qədər bütün qoruyucu səbəblərdən istifadə edə bilər. Amma kanalı bağlamaq, nə bilim, uşaqlığın ağzını tikmək, yolun bağlamaq ki, ümumiyyətlə heç vaxt uşaq olmasın, əlbəttə ki, bu düzgün deyil, bu şəriətə ziddir və müasir alimlərin bu barədə də fətvaları var. Bu barədə fətvaları var və açıq-aşkar onu da qeyd etmək lazım. Bu, ümumiyyətlə, uşaq nəslinin nəslinin kökünü kəsmək deməkdir. Niyə görə? Çünki deyə bilər ki, mənim əlhəmdülillah 3 dənə uşağım var, niyə nəslim kökümü kəsilməlidir ki? Yox, o uşağı verən Allah subhanahu taaladır və sən bilmirsən, bəlkə sabah üçün bir hadisə olar, Allah subhanahu taala uşaqları alar səndən və sonra sən yenidən uşaq dünyaya gətirmək istəsən, sən artıq bütün qadağan eləmişsən, yəni o səbəbləri aradan götürmüşsən. O, bu baxımdan əlbəttə ki, düzgün deyildir. Çünki uşağı verən də Allahdır, alan da Allahdır. Allah subhanahu taala insana elə bir yerdə, elə uşağın elə alar ki, insan özü də düşünməz ki, bu necə oldu, nə cür oldu. Ona görə yaxşıdır ki, elə o müəyyən səbəblər vasitəsilə qorunsun ki, uşaq ana rəhminə düşməsin. Bütün səbəblərdən istifadə edə bilər. Yəni, dərman da ola bilər. Qoruyucular da ola bilər, ondan sonra spiral qoyduq və s. bunlar ola bilər. Amma buna rəğmən yenə də nəticə etibarilə Allah təqdir elədi, getdi, uşağına rəhmət düşsə artıq ona toxunmaq olmaz. Aleykum assalam, rəhmətullah, bərəkatı. Sual belədir ki, bir bacı deyir ki, yoldaşım əsəbləşəndə, yəni hər dəfə olmur, arada əsəbləşəndə və qəzəblənib talaq deyir. Və bu hal bizdə bir neçə dəfə, hətta 3 dəfə belə təkrarlanıb. Və bacı qeyd edir ki, onu nəzərə çatdırım ki, bu adam talaq deyəndə, yəni mən səni boşadım deyəndə, yəni özündə olmur. Sonra isə sakitləşəndən sonra ona deyəndə, deyir, yadıma gəlmir. Ümumiyyətlə, əlbəttə ki, günümüzdə bu cür məsələlər çoxdur. Bu cür məsələlər çoxdur. Görsən, ər-arvad arasında yüngül var, mübahisə olan kimi dərhal talaq və s. deyib, yəni boşanma istəyirlər. Yəni, bu ümumiyyətlə düzgün deyildir. Ümumiyyətlə, biz dəfələrlə Şeyx Hüseyn Rəhməhullahın elədiyi nəsihətə qardaşlar edirik ki, bir insan evdə əsəbləşəndə, xüsusən də kişi evdə əsəbləşibsə, evdə dayanmasın, evdən çıxsın, getsin. Çünki evdə qaldıqca, o əsəbləşən vaxtı yoldaşını gördükcə, yalnız və yalnız gözünün qabanda talaq gəlir. Ki, talaq verim, rədd olsun, çıxsın, getsin və yaxud və s. Olmaz. Əgər əsəbləşibsə, evdən çıxsın, getsin. Getsin, dəstəmaz alsın, meçidə getsin, qardaşların yanına getsin, biraz gəlsin, dolansın, başında olan şeytanlar qalsın. Çünki oyun içində olanda şeytan onun ailəsini dağıtmayana qədər, onun əlindən fəsad törətməyənə qədər,
o ailəni boşandırmayana qədər şeytan ondan əl çəkən deyildir. Ona görə əsəbləşən kişiyə nəsihət olunur ki, evdən çıx get, qutardı get. Və yaxud da ki, əgər əsəbləşibsə, kişi evdən çıxmaq istəmirsə, qoy yoldaşı zəng eləsin onun, belə deyim də, ya doğma qardaşına, hansı ki dindədir, doğma qardaşıdır, və ya da ki, onun yaxın dostunun zövcəsinə zəng eləsin ki, sən yoldaşı və deyən ki, bəs gəlsin mənim yoldaşımın götürsün, aparsın. Ki, yalnız bu haldan onu evdən uzaqlaşdırsın. Və o ki, qaldıysa, əsəbləşmiş halda talaq verilməsinə, Şeyx Hüseynin Rahmalı qeyd edir ki, ümumiyyətlə əsəbləşməyin dərəcəsi var. Yəni, əsəbləşəndə o talaq sayılmır ki, hansı talaq ki, insan əsəbləşir və gözünə qan dolur və əsəb qalxır və insan deyir talaq və boşadım, rədd ol, gedir və s. Sonra artıq sakitləşəndən sonra deyəndə ki, sən bəs mənə talaq verirsən, deyir, vallahi ki, yadımda deyil, and içir Allah ki, yadımda deyil. Yəni, bu artıq əsəbləşmək onun ağıl təbəqəsinin örtülməsi deməkdir. Bu artıq idarə olunmaz haldadır. Yəni, belə deyə də, Lord deyilən, bu adam kontrolunu itirir, nəzarətini itirir. Belə halda, onun hətta dəstəmazı da belə salmaya bilər. Çünki insan nəzarətini itirir. Əgər insan öz danışıqlarını bilmirsə, əlbəttə ki, o hava çıxıb çıxmayıb, bundan onu da insan idarə edə bilməz. Yəni, hətta bir çox fiqh kitablarında bu cür insanların dəstəmazı da belə saymırlar. Deyilə ki, vaxtında dəstəmazı itmiş haldadır. Çünki idarəçilik itilib. Əgər bu insan həqiqətən də əsəbləşəndə, o talaq sözünü deyəndə, özündə olmursa, qətiyyən, sonra özünə gələndən sonra yoldaşı dedi ki, bəs sən mənə talaq dedin, dedi, vallahi ki, yalan deyirsən, ola bilməz mən elə söyləyim, and olsun Allah, yardıma gəlmə və s. Əgər həqiqətən də bu cür haldadsa, inşallah ki, onların talaqı salmır. Yox, amma yadındadır, çox gözəl də bilir və sadədə yox, əsəbləşmişdim, amma bilir ki, talaq verib və s. Bu talaq sayılır. Aleykum, assalamu rahmatullahi və bərəkatuhu. Bir bacı deyir ki, tez-tez ağlına pis şeylər gəlir. Yoldaşının uşaqlarının dünyasının dəyişməsi, yoldaşının intihar etməsi, ondan sonra birdən uşaqlar balkondan düşər və s. Bu bacıya nə nəsiyyət edərdiniz? Ümumiyyətlə, bu cür fikirlər varsa bacının başında görsənir ki, bacıda biraz psixoloji durum pozulub. Yəni, ola bilər, depresiya düşüb hər hansısa bir hal nəticəsində və yaxud da ki, yaxınlarından kimdənsə bu hadisələr baş verib və onun beynində, düşüncəsində qalıb və bu düşüncə də onu yəni, bu cür düşünməyə vadar eləyir və bu növ psixoloji durumun pozulması yəni, deməkdir. Yəni, bu cür qadın əlbəttə ki, ilk öncə həkimə müraciət eləsin və əlbəttə ki, dini bilən, yəni ibadət əhli olan həkimə müraciət eləsin. Çünki çox zaman o cahil psixoloqların yanına gedirlər və onun psixoloji durumunu yaxşılaşdırmaq əvəzinə daha da psix eləyib qoyurlar bir qırağa. Yəni, ağlına gələnləri onlara təşrif edirlər və təcrübədən keçirirlər. Bu da əlbəttə ki, batildir. Amma dini bilən müsəlman varsa, dini bilən ibadət əhli psixoloq varsa, əlbəttə ki, onu dini cəhətdən düzgün yönləndirməyə çalışacaq. Və bunun da yolu əlbəttə ki, istiğfardır, tövbədir, çoxlu Quran oxumaqdır, gecə namazlarıdır, qiyam-ı leydir, sünnət orucularını tutmaqdır və Allah haqqında yaxşı zənlər eləməkdir. Və əlbəttə ki, eyni zamanda ən əsas isə insanın qədərə olan imanın möhkəmləndirilməsidir. Çünki insanın başına gələcək hər bir şey Allah subhanahu taalanın təqdiri iləndir, yəni Allah subhanahu taalanın qədəri iləndir və insanda çox vaxtı qədərə iman zəif olanda bax bu cür batil fikirlər insanın başına gəlir, beyninə dolur və insan da başlayır artıq pis düşüncələr eləməyə və görürsək ki, bu düşüncələr sonunda həmən qadını və yaxud həmən kişini sarsıldır və psixoloji durumunu daha da artırır və hətta insanın belə deyim, ağlını tam alınması dərəcəsindən gəlib çıxır. Ona görə insan bu cür fikirlərdən, yəni təlxis olunması üçün, azad olunması üçün əlbəttə ki, daha çox zikr eləməlidir Allah subhanahu taalanı, daha çox Quran oxumalıdır, səhər axşam zikirlərinə fikir verməlidir
gecə namazına xüsusilə yer ayırmalıdır və əlbəttə ki, qədər barədə olan imanını da bir də yeniləsin, daha da artırsın, daha da təkmilləşdirsin və qədər haqqında lazım olan dərsləri dinləsin və inşallah bu fikirlər də artıq ondan uzaqlaşıb gedər Allahın izni ilə. Aleykum əsəlamu aleykumullah və bərəkatuhu. Sual belədir. Bir bacı qeyd edir ki, mən niqablıyam. Qaynanam gilə gedəndə qaynıma niqabın altında salam verə bilərəm. Və qaynımın nömrəsi məndə var, WhatsApp onunla danışa bilərəm mi? Qaynım müşrikdir və mənə salam verir. Əlbəttə ki, əgər insan, yəni qadın xeyrəx, əgər niqab taxırsa və öz qaynanası ilə gedirsə və qeyd etdiyi kimi, əgər qaynı müşrikdirsə, bilmirəm burada müşrik nəyi qəst edir, yəni həqiqətən yahududur, yoxsa nasranidir, yoxsa məcusidir, yəni bilmirəm bu müşrik nəyi qəst olunur bu sualda, yəni biz elə əsli müşriki götürürük, yəni bu sualın cavabını elə götürürük ki, bu əsli müşriki aiddir. Çünki bir müsəlman hər hansısa bir şirk əməl edibsə, ona hüccət qaldırmaq üçün ona müşrik demək düzgün deyildir. Yəni, biz bu sualı elə zənn edirik ki, bu əsli müşrikə aiddir. Yahudi deyil, asali, məcusidir, hər hansısa bir əsli bütpərəs olanlara aiddir. Yəni, bu cür, sualın cavabında bu cür verir ki, əgər həqiqətən də bazının qayını əsli müşriklərdənsə və bacı qaynası ilə gedəndə o zaman o qaynına birinci salamı verməsin. Çünki müşriklərə salam vermək o düzgün deyil. İbtidai olaraq onlara salam verilmir. Əgər qaynı ona salam verirsə, o zaman bəli salamını ala bilər. O zaman salamını ala bilər. Amma o ki, qaldıysa ki, nömrəsi var, onunla WhatsApp-la danışmaq, bu düzgün deyil. Bu düzgün deyil, çünki o qayın olsa da sənə naməhrəmdir və yalnız və yalnız yəni, hər hansısa bir zaruri ehtiyac olarsa nə isə soruşmaq, nə isə bildirmək, o zaman ona yazıb xəbəri çatdıra bilərsən. Amma ayrılıqda, yəni səndə onun WhatsApp nömrəsi varsa, ayrılıqda yazmaq və yaxud da nəsə danışmaq eləmək, bu artıq düzgün deyildir. Bu düzgün deyil. Yəni, sən niqablı halda gəl, qaynanan gələ gedirsənsə və qaynanava salam verə bilərsən, amma əgər dediyin kimi qaynı müşrikdirsə, o salam verəndə salamını ala bilərsən, amma ona ibtidai salam, əssalamu aleykum, yəni deyilmir. Aleykum, əssalamu, rəhmətullahi, bərəkatı. Qardaş sual verir ki, İbadətlərə bacardığı qədər əməl edən, lakin dünyavi məsələlərdə çox asi olan, hətta ailə münasibətlərini korlayan qadınla necə rəftar etmək lazımdır? Yaxıcan, əgər qadın ibadətlərdə layiqincə bacarın qədər yerinə yetirməyə çalışırsa və dünyavi məsələlərdə nöqsanları, xataları varsa, yaxıcan, buna hikmətlə, ondan sonra təmkinlə, gözəl davranmaqla onu islah eləmək olar. Yəni, acılamaq yox, ondan sonra kobud rəftar eləmək yox, çalış hədiyələr ver, çalış könlünü al, çalış, belə deyim sənə, digər bacıların ziyarətini apar, yəni bir dostun, qardaşın varsa, din qardaşın və hətta həm qardaşdır, həm də ki, əlhəmdülillah dostundur, ibadət əhlidir, çalış onun deməli, ailəsinə qonaq gedin, yəni bu cür qonaqlar eləyin, könlü açılsın, ondan sonra o biri qardaşın yoldaşı ona nə isə başa salsın, nəsiyyət eləsin. Yəni, bu cür əxir. Yəni, əlhəmdülə, əgər ibadət əhəlidirsə və müəyyən məsələdə asil eləyirsə, yəni, bu dərhal boşanmaq filan bu şeyləri tələsmək lazım deyil. Yəni, əlbəttə ki, biz bu məsələdən çox danışırıq. Yəni, qadınlar təsəvvür edin ki, evdə çox oturmaqdan elə gərginliyə, stresə düşürlər. Yəni, biz çox vaxt gəzməyə gedirik, ora gedirik, toya, əqqə filana. Və yəni, işdən xaric uzaqlaşırıq, beynimiz açılır, bir az dincəlmək filan yaranır, amma təsəvvürün ki, qadınlar neçə aylarla evdə otururlar. Hətta bəzi qardaşlar var ki, heç bu küçəyə çıxmağa, belə məhləyə düşməyə belə yoldaşını qoymur. Bu da əlbəttə ki, qadında gərginliyi yaradır, əsəb yaradır, stres yaradır.
Ve bu bakımdan elbette ki kadınlar, bu cür kadınlar varsa, yani dünya meselelerinde çok az olan kadın, çalışmak lazımdır onların hikmetten davranmak, temkinle davranmak, böyle mülayim davranmak, yani çalışasan ki güzel üslubda davranırsan, yani neyse hata edibsə, sen bunu hata eləmişsən, böyle olmaz, böyle kobud kobud yok. Yani hatta bilirsen ki, xasiyyətin bilirsen ki, böyle neyse itiraz eləyəndə sert cevap verir falan. Belə halda gözəl hədiyə alıb, könlünü xoşluya-xoşluya o iradları onu eləmək lazım. Yəni, xızan ailədir, yəni hamı bir-birini başa düşməyə çalışmalıdır və hər hansı bir məsələni görürsən ki, başa sala bilmirsənsə, o zaman hikmətlə, gözəl üslubla, hədiyələr almaqla, yəni belə dəniz qırağına gəzməyə getmək, ondan sonra parka gəzə gedirsən, söhbət eləyəsən, gülə-gülə nəsihət eləyəsən, başa salasan. Yəni bu cür yolların əlbəttə ki çalışmaq lazımdır ki, onu ilə həmin xatalarını ona bildirəsən. Amma kobud-kobud davranmaq, sən mənə haqqıma girirsən, qiyamət günü cavab edəcəksən, mən sənə halallıq verməyəcəm və s. Bu cür kəlmələr əlbəttə ki o qadının islahını aparıb çıxmayacaq. Çünki Allah Rasulullah sallallahu əleyhi və səlləm buyurub ki, qadınlar əyri qabrığadan, yəni yaranıb və İnsan istəyirsə onu döyüb düzəlsin, düzəldə bilməz, döyüb, vurub onu qırar. Və Allah Rasulü deyir ki, sən ondan istifadə elə, o da əyriliyində qalsın. Yəni, onlardan olduğu kimi qəbul edib və hikmətlə, təmkinlə istifadə eləməyə, yəni çalışmaq lazımdır. Və aleykum, assalam, rəhmətullah, bərəkatuhu. Deməli, belə bir sual var ki, iki yəni, qohumdular, yəni bir-birlərinin qayını yoldaşlardırlar. Və bunlar arasında tez-tez hər hansısa bir narazılıq olur və bacılardan biri digər bacının haqqına girir. Və hər iki bacı da imanı əhlidir, qiblə əhlidir, əhl-i sünnənin etiqadını daşıyırlar, sələf mənhecindədirlər və dini ayinlərə bacadan qədər yerini yetirməyə çalışan iki din bacıdırlar və eyni zamanda da bir-birlərinin qayını yoldaşlardır, yəni elitləri düşür. Və aralarında bir narası olan kimi biri digərinin haqqına girir. Hətta bəzi halda görürsən ki, bu haqsızlıq daha böyük həddə çatır. Ancaq bir müddət keçəndən sonra isə biri öz haqqına başa düşür, yəni öz verdiyi əziyyəti dərk edir, başa düşür və gəlir, bacıdan halallığını alır və bacı ona halallığını verir. Və bu halda dəfələrlə təkrarlanır. Və hal-hazırda yenə belə bir ixtilaf var, yenə bir narazılıq var. Və bu dəfə artıq, deməli, bacı öz haqqını halal eləmək istəmir və söyləyir ki, bu dəfələr olub, bu dəfələr təkrarlanıb, yəni haqqını halal eləmək istəmir və bu mövzuda nə nəsihət eləmək olar? Ümumiyyətlə, ilk öncə o nəsihət eləmək olar ki, insan bağışlanmağı dinləndir. İnsan bir insanı bağışlaması dinləndir və bağışlamaq insanın ucalığına, böyüklüyünə dəlalət edir. Və nəzər alaq ki, hər birimiz xata edənlərik. Yəni, biz və bizim çərçivəmizdə olan elə bir insan yoxdur ki və biz elə bir insan tanımırıq ki, o xata eləməsin. Çünki Allah Rasulu sallallahu aleyhi ve sellem qeyd edib ki, Kullu bən Adəm xatta və qeyrul xatta inət davabin. Hər bir Adəm evladı xata edəndir və ən xeyli xata edənlər o xatalarından tövbə edənlərdir. Və bu baxımdan biz öz ətrafımızda, çərçivəmizdə, dairəmizdə, qohum əqrabalarımızda xata etməyən insan görə bilmərik. Hətta bütün tarix boyu, yəni Adəmdən bu yana bütün insanlara baxsaq, biz xatası insan görməyəcəyik. Və əlbəttə ki, İnsan əgər xata edirsə, digərinə qarşı haqsızlıq edirsə və sonra o haqqı başa düşür və haqqın halallığını istəyirsə, vallahi ki, bağışlamaq lazımdır. Çünki bağışlamaq insanın böyüklüyünə dalalət eləyir. Çünki bağışlamaq barədə kifayət qədər hədislər vardır. Necə Allah Rasulü sallallahu aleyhi və səlləm bir müsəlmanı 3 dəfə cənnətlə müjdələyir. Və sahabi onun evinə qonaq gedir və görür ki, bunun heç bir namazı, əlavə namaz yox, əlavə oruc yox. Yəni, eyni bizim kimi edənlərdəndir. Yəni, sahabədir ki, getdim evinə qonaq qalmağa, 3 gecə qaldım və gördüm ki, nə gecələr səhər, nə kimi, nə gündüzlər oruc, əlavə bir şey yoxdur, biz nətər o da elə. Və sonra soruşdum ki, yəni sən nə edirsən ki, hansı əməlin var ki, sənin gizli əməlin var ki, Allah Rasulü cənnətlə müjdələdi və üçündə də sən içəri girdin. Həmən insan söyləyir ki, mən hər gecə yatanda deyirəm Allahıma, mənə görə
Yəni mənim haqqıma görə hər hansı bir müsəlmana, yəni əziyyət vermə, əzab vermə. Yəni həmin əməlimi sanki əməl ona olan haqsızlığı, yəni halallıq eləyir. Və baxın görün bu cür insan Allah dərgahında bağışlanmış insan sayılır. Və bu cür xüsusiyyət insanın qəlbində rəhmi, mərhəmətin böyüklüyünü göstərir. Ona görə Allah Rəsulu buyurur ki, İrhamu mən fil ard, yərhamukum mən fis səmə. Yerdə o da onlara siz rəhm edin, göydəki sizə rəhm eləsin. Başqa hədisdə Allah Rəsulu buyurur ki, Ər-Rahimun yərhamuhur Rəhman. Rəhm edənlərə Rəhman özü rəhm eləyər. Bəli, bağışlamaq bu deməkdir. Halallıq vermək bu deməkdir. Amma kimlərsə bu halallıq verməzsə, öz qəlblərində saxlayarsa, vallahi kəs bilmək olmaz ki, qiyamət günü o bilməyərəkdə nə qədər insanların haqlarına girmiş ola bilər və o da bağışlanmaya bilər. Amma insan bağışlanmağı bacarmalıdır. Çünki xüsusən də əgər insan başa düşübsə, əziyyət verdiyim başa düşüb dərk eləyibsə, hətta bu dəfələrlə də olsa belə təkrar olunsa belə, vallahi ki, yenə də bağışlasın, yenə də haqqını halal etsin. Çünki o böyüklüyə dəlalət eləyir. O insanın alçaqlığına, rəzilliyinə, zəifçiliyinə, acizinə dəlalət eləmir. O insanın qəlbinin sağlamlığına, saflığına, insanın qəlbinin gözəlliyinə dəlalət eləyir ki, insan qəlbində müsəlmanlara qarşı kin, nifrət bəsləmir. Çünki bir insanın elədiyi xataya görə bağışlamamaq sanki insanın qəlbində o insana qarşı kinin, nifrətin, ondan sonra qəzəbin, ədavətin baş verməsinin alamətidir. İnsan bağışlamırsa, deməli, qəlbində kin bəsləyir, ədavət bəsləyir. Bu da düşmənçiliyə gedib çıxır. Bu, daha böyük fəsadlara aparıb çıxır. Bu da şeytani yollara xidmət eləmək deməkdir. Amma insan bağışlayırsa, əff eləyirsə, rəhm eləyirsə, vallahi ki, bu insanın qəlbində rəhmətin, rəhmin genişliyini göstərir. İnsanın qəlbinin geniş olduğunu göstərir. Və ümumiyyətlə, biz insanlar, biz müminlər, biz müsəlmanlar çalışmalı deyilik ki, biz pislikləri yadda saxlayaq. Biz bizə qarşı olan pislikləri unutmalıyıq. Biz bizə qarşı olan yaxşılıqları unutmalı deyilik. Bax, bunu bizdə, biz hər birimiz bunu dərk eləməliyik. Bizdə isə əksinədir. Biz bizə qarşı olan pislikləri yadda saxlayırıq. Bizə 100 dəfə yaxşılıq eləsələr, bir də pislik eləsələr, o yaxşılıqlar yaddan çıxacaq, ancaq pisliyin xatırlayırıq. Ancaq mömin olmalı, belə olmalı deyil. Mömin isə ona olan pislikləri unutmalıdır. Yaxşılıqları unutmalı deyil. Nə vaxtsa o insanın nəsə ehtiyacı olanda, o ona olan pisliyini deyil, ona olan yaxşılığını xatırlayıb, həmin adama yardım eləməli, köməkliyi eləməlidir. Onun ehtiyacını aradan qaldırmasına səbəb olmalıdır. Eləcə də bəli, əgər dəfələrlə də olsa haqqına giriblərsə, əziyyət veriblərsə və həmən insan başa düşürsə və səndən üzrxahlıq istəyir və səndən bağışlanmağını istəyirsə, haqqının halal verməyini istəyirsə, vallahi ki, bunu bağışlamaq lazımdır, bunu əff eləmək lazımdır. Çünki bu əff eləmək, bağışlamaq, bu Allah subhanahu taala insanı olan bir nemətdir, bunu hər adam bacarmaz. O qəlbi geniş olan, qəlbi saf olan, qəlbi təmiz olan, qəlbi nurlu olan, qəlbində kin, həsəd, nifrət olmayan insanlar üçün bunu bağışlamaq asandır. Hətta dəfələrlə olsa da belə. Ancaq o insanlar ki, qəlbində xəbis fikirlidirlər, xəbisdirlər, insanlara zərərdən başqa bir şey eləmək istəmirlər. Yəni, sanki qəlblərində insanlara kin, nifrət, ədavət bəsləyirlərsə, bəli, onlar bağışlamazlar. Çünki onlar bağışlanmağı bacarmırlar. Və bu cür insanlar da bağışlanmırlar. Ancaq bağışlayan, rəhimli olan insan, əlbəttə ki, Allah tərəfindən bağışlanan yəni insandır. Ona görə hər bir insan, əgər istər müsəlman bacı olsun, istər müsəlman qardaş olsun, ona qarşı bir haqsızlıq olubsa və insan haqqının halallığını istəyirsə, ona verdiyi əziyyəti dərk eləyirsə, başa düşürsə, özürxahlıq eləyirsə, vallahi ki, bağışlamaq böyüklükdəndir və bağışlamaq dindəndir və Allah subhanət hala hər birimizin qəlbinə rəhim, mərhəmət salsın, qəlbimizin genişləndirsin və qəlbimizi müsəlmanlara qarşı kin və nifrətdən, küdrətdən təmizləsin. Və Allah subhanət hala hər birimizin rəhimli olmağa müvəffəq eləsin, bağışlamağı bizə nəsib eləsin. Çünki rəhm edənə də rəhman özü, yəni Allah subhanət hala özü yəni rəhm edər. Və aleykum əsələtullah və rəkatuhu. Sual belədir ki, bir bacı var, yoldaşının qüsurlarını örtmək üçün çox sayda yalan danışır. Yoldaşın hər bir hərəkətini böyüdüb insanlara ideal göstərir.
Əxi isə cəmiyyət içində olanda heç də bacın dediyi kimi yox, tam əksidir, qışqıran, söyən və s. Bu bacın hərəkəti nə dərəcədə doğrudur? Ümumiyyətlə, çalışmaq lazım deyil ki, kimisə ucaltmaq üçün və ya da kimisə təmizə çıxartmaq üçün və ya da kimisə xatəm əllərini düzgün qələmə vermək üçün çalışmaq lazım deyil yalanlardan istifadə olunsun. Yalan elə yalandır. Bu elə olmaz, bu düzgün deyil. Əksinə, bu cür yalanlar həmən insanın əyriliyini heç vaxtı düzəlməyinə səbəb olmur. Əgər söhbət bir bacının yoldaşından gedirsə, yaxşı olar ki, bacı öz yoldaşına nəsihət eləsin. Dəfələrlə nəsihət eləsin, onun bu xata olduğunu ona bildirsin. Amma onun elədiyi nöqsanları daimən yalanlarla bəzəmək, onun tam əksini insanlara çatdırmaq, bu əlbəttə ki, yalan da bu düzgün deyildir. Və bacı da əlbəttə ki, düzdür, istəməz, heç bir qadın istəməz ki, onun həyat yoldaşı eyiblənsin, həyat yoldaşının qüsurları bilinsin və s. Amma bundan ötürü də yalan danışmağa da ehtiyac yoxdur. Yalan danışmağa da ehtiyac yoxdur. Ən azından qismən də olsa haqqı söyləmək lazımdır. Yəni, əgər səndən soruşulmursa, səndən yoldaşın haqqında bir şey soruşulmursa, sənə yalanlar danışmağa gərək yoxdur. Bəli, sən əgər onun nöqsanları, xataları barədə soruşulursa, o zaman əgər sən yoldaşına dəvət edirsənsə, ona nəsihət edirsənsə, denən ki, müəyyən xatalar var, müəyyən nöqsanlar var və çalışırıq düzəlsin, nəsihət edir, düzəlsin. Yəni, bunu bu cür demək lazımdır. Amma yalandan onun xataları, nöqsanlarını bəzəmək və sonra da həqiqətən də cəmiyyət içində o cür söyüşkən, qışqıran, davadalaşlı, tam əxlaqsızlıq göstərmək, tərbiyyəsiz göstərmək və nəticə itibarilə bacının dedikləri hamısı yalan çıxır, bu da düzgün deyil. Yəni, bu düzgün deyil, əksinə bacı qoy öz yoldaşına bildirsin, çatdırsın ki, mən sənin haqqında hər dəfə sən elədiklərin əksini söyləyirəm, sənin tərbiyəli, düzgün, əxlaqlı, bu cür olduğunu təsdiq edirəm, qələmə verirəm. Sən isə bax, bu cür cəmiyyətdə bu cür aparırsan, bu cür hərəkətlər eləsən, bax, bu da mənim sözlərimi yalana çıxarır, mən səni bu cür görmək istəmirəm, mən səni düzgün, əxlaqlı görmək istəyirəm. Yəni, xülasa bacı çalışsın, öz yoldaşını nəsihət eləsin ki, yəni, hətta sonradan bu bacı da öz yoldaşı haqqında da yalan danışmağa da vadar qalmasın. Çünki yalan elə yalandır və insan hər hansı bir nöqsanını və əyriliyini, qüsurunu bəzədib insanlara çatdırmaq olmaz. Əksinə, qoy bildirsin ki, bəli, soruşsalar, eləsələr, və onun da xata olduğunu, xata elədiyini söyləsin və əlbəttə ki, yaxşı əməllərini də xatırlasın. Və əgər buna ehtiyac yoxdursa, heç bir söz filan, yəni heç bir soruşma, heç bir lüzum yoxdursa, yəni eyib və nöqsanları, xataları bəzətmək, düzəltmək, onları yalanla bəzəmək ehtiyac yoxdur.